Sentyabrın 20-sində Azərbaycan Prezidenti İlham Əliyev Rusiyalı həmkarı Vladimir Putinə zəng edib. Dövlət başçısı Rusiya Prezidentini Hakim Yedinaya Rusiya Partiyasının növbəti parlament seçkilərində qələbə qazanması münasibətilə təbrik edib. Azərbaycan Prezidenti bu qələbəni Vladimir Putinin rəhbərliyi ilə ölkənin inkişafı və firavanlığına yönələn siyasətə xalq tərəfindən verilən qiymətin təzahürü kimi qiymətləndirib. Rusiya Prezidenti də öz növbəsində göstərilən diqqətə və təbrikə görə Prezident İlham Əliyevə minnətdarlığını bildirib. Ölkə başçıları Azərbaycanla Rusiya arasında strateji tərəfdaşlığa əsaslanan münasibətlərin müxtəlif sahələrdə uğurla inkişaf etdiyini vurğulayaraq, əməkdaşlığın perspektivləri ilə bağlı məsələləri müzakirə ediblər. Söhbət zamanı dövlət başçıları əminliklə bildiriblər ki, yeni seçilən Dövlət Duması ilə Azərbaycanın Milli Məclisi arasında ənənəvi dostluq və əməkdaşlıq əlaqələri bundan sonra da davam edəcək. Prezident İlham Əliyev həmçinin Rusiyanın Perim şəhərində baş verən hadisə nəticəsində həlak olanlarla bağlı Vladimir Putinə başsağlığı verib. Rusiya prezidenti isə başsağlığına görə İlham Əliyevə təşəkkürünü bildirib.